Bugün Füzuli rayonunun aşağıdaki yaşayış məntəqələri işğalçılardan azad edilib. Qoç Əhmədli kəndi, Çimən kəndi, Cuvarlı kəndi, Pirəhmədli kəndi, Musabəyli kəndi, İşıqlı kəndi, Dədəli kəndi və Füzuli şəhəri. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli bizimdir, Qarabağ Azərbaycandır. Füzuli. Füzuli Qarabağ dağ silsiləsinin cənub-şərq ətəklərindən Araz çayına qədər olan bərəkətli torpaqlar əhatə edir. Əvvəllər Qaryagin adlandırılan rayona dahi şairimiz Məhəmməd Füzulinin 400 illiyi şərəfinə Füzuli adı verilib. Füzuli şəhərindən 15 kilometr aralıda yerləşən Azıq mağarası rayon ərazisinin dünyanın ən qədim yaşayış məskənlərindən olduğunu göstərir. Əcəmi memarlıq məktəbinin izlərini daşıyan 13-cü əsrə məxsus arğalı, babı türbələri də rayonun tarixi abidələri sırasındadır. Füzuli həm də ziyalıları, görkəmli alimləri, sənətkarları ilə seçilir. Xalq yazıcısı İlyas Əfəndiyev də Füzuli rayonunda dünyaya göz açanlardandır. 1993-cü il avqust ayının 23-də Füzuli Ermənistan ordusu tərəfindən işğal edilib. 2020-ci il oktyabr ayının 17-sində Füzuli rayonunun mərkəzi bir neçə kəndlə birlikdə düşmən tapdağından azad olunub. Qarabağ Azərbaycandır. Cənab Ali Başkomandanın rəhbərliyi altında Füzuli şəhərində Azərbaycanın üç rəngli bayrağı qaldırıldı. Qarabağ Azərbaycandır.